Bax, bu gördüyünüz yığın Böyrək çayı nömrə 1-dir. Böyrək çayı nömrə 1-dən, nömrə 1-dən istənilən böyrək xəstələri istifadə edə bilərlər. Yəni, ağır dərəcəli böyrək xəstələri də, yüngül dərəcəli böyrək xəstələri də istifadə edə bilərlər və böyrəklərində əgər daş varsa, fərqi yoxdur, hansı ölçüdədir. Bu böyrək çayı nömrə 1-dən istifadə edə bilərlər. Çünki burada elə bitkilər yığılıb ki, onlar iltihabı götürür, böyrək qan dövranını bərpa edirlər. Və bunlarda sidik qovuculuq xüsusiyyəti demək olar ki, yoxdur. Olsa da çox cüzi az miqdardadır və bu heç bir daşı tərpədən deyildir. Və asanlıqla bu yığımdan istifadə edə bilərlər. Və eyni zamanda bu yığımdan biraz uzun müddət istifadə etdikdə böyrək daşları əriyə bilər. Yəni, böyrək daşları da əksəriyyəti əriyəndir. Mərcanvari daşdan başqa digər daşlar, oksalat duzlarından ibarət daşlar, urat daşları, silik turşu daşları, yəni kalsinatlar, bunlar hamısı əriyəndirlər. İndi əgər müalicə düzgün aparılırsa, əriyən daşlar, amma mərcanvari daşlar var ki, bunlar ərimir. Yəni biz ona görə ultrasəs müayinəsində düzdür, bunu bəzən mümkündür təyin etmək, hansı daş mərcanvari daşdır, bəzən mümkün deyil və silik analizləri zamanı, məsələn, əgər orada oksalat, uratlar varsa, amorf tipli daşlar varsa, məsələn, onda biz deyirik, bu əriyən daşlardır və onlara müalicə veririk. Amma mərcanvari daşlar olanda düzdür, biz iltihaba görə müalicə veririk, amma deyirik ki, sənin daşın əriyən deyil, sadəcə bitki müalicəsi qəbul etməklə daşın böyüməsinin qabağını almaq olar. Amma daş iridirsə, əməliyyat lazımdır, çünki uzun müddət çox iri daş böyrəkdə olduqda o mütləq böyrəyi zədələyir. Böyrək çayı nömrə 1-i bənövşə yaşıl aptekdən əldə edə bilərsiniz və əgər bundan müalicə məqsədilə istifadə edirsinizsə, 4 qutu bir ay müddətində qəbul etmək lazımdır. Yenidən, məsələn, sidik analizi vermək lazımdır, ultrasəs müayinəsini keçirsən və fərqi görürsən və əgər lazımdırsa, təkrar bir kurs da götürürsən, bir ayda qəbul etmək lazımdır. Bizdə yaşıl aptekdə, yəni məsləhətlər pulsuzdur, yəni istənilən bu bitki çaylarının alanda sizə bunları təqdim edən şəxs qısa da olsa o haqda məlumatı verəcəkdir. Böyrək çayı nömrə 1-dən istənilən şəxslər gəlib, alıb içə bilərlər. Yəni qorxmadan, çünki onlar daşı tərk etmək xüsusiyyəti yoxdur onlarda və böyrək daşından əziyyət çəkən insanlara əks təsiri yoxdur və böyrəyin ağır xəstəlikləri, böyrək, hətta böyrək çatmamazlığında belə